Bugünkü mövzumuz üsul elmi barəsində olacaq. Üsul elminin tarixi seyri və ümumi xronologiyası barəsində danışacaq ki, üsul elmi necə yaranıb, ümumiyyətlə nə üçün yaranıb, hansı mərhələləri keçib və üsul elminin banisi kim olub, ən böyük alimləri və bu sahədə yazılmış kitablar. Ümumi üsul elminin bu cəhətləri barəsində danışacaq. Üsul elmi fiqh elmindən törəmiş bir elmdir. Əvvəl bir müddət üsul elmi fiqh elminin nəzdində öyrənilib. Diqqət edirsiniz, bir çox elmlərin həqiqətən baxıb görürük ki, yaranmamışdan əvvəlcə başqa bir elmin daxilində olur. Mövzuları o elmin içərisində müzakirə olunur, öyrənilir, ancaq müəyyən bir vaxtdan sonra o elmdən ayrılır. Üsul elmi də həmçinin o cürdür. Necə ki, fiqh elmi bir müddət hədis elminin daxilində olub. Yəni, əvvəlki qədim dövrdə Peyğəmbərimiz ondan sonraki bir neçə əsrdə, bizlər bir əsrdə haradasa, bizlər diqqət eləyəndə baxıb görürük ki, o dövrün fəqihləri hansısa bir şəri hökmü bəyan edəyəndə bir hədisi oxuyardılar və hədisin içərisində olan mətləbə birbaşa işarə eləyərdilər və o dövrün fəqihləri, o dövrün halal haramını fəqih deyəndə, yəni halal haram mövzularını bəyan eləyən şəxslər və bu mövzuda yazılmış kitablar ancaq hədis formatında idi. Yəni ona görə deyirlər ki, fiqh elmi hədis elmindən törüyüb. Sonra get-gedə artıq fiqhin öz kitabları, fiqhin öz alimləri yaranıb. Eyni ilə üsul elmi də fiqh elminin nəzdində olub, ondan sonra yavaş-yavaş başlayıb ayrılmağa və müstəqil bir elm formasını alıb. Üsul elmi nədir, tərifi nədir, mövzusu nədir? Bunu biz ikinci hələqə, hansı ki Məhəmməd Baqir Sədrin üsul elmində yazdığı bir kitabdır. Onun biz növbəti dərslərdən o tədrisinə keçəndə bu kitabın, orada biz geniş bunu izah eləyəcəyik. Ona görə biz burada o mövzuları toxunmuruq. Ancaq ümumi olaraq dedik ki, üsul elmi eyni ilə bu cür bənzədirlər. Məntiq elminin fəlsəfəyə nisbəti necədir? Üsul elminin, hansı ki əsl adı üsul-i fiqhdir, yəni fiqhin üsuludur. Məntiq necə fəlsəfədə hansı bir filosofun düşüncəsini və düşünmə, təhlil, bütün bunları tənzimləyir və təhlil edəndə, müəyyən mətləbləri bu insan araşdıranda, fəlsəfi bəhsləri təhlil edəndə onun fikrində olan xətalardan qoruyur. Yəni, burada bu cür düşün, istidlalı dəlil gətirməni, burada bu cür apar, bu cür aparsan səhv olur, belə aparsan bu nəticə çıxır. Bütün bunları məntiq elmi tənzimləyir. Düzdür, məntiq elminin üsul fəlsəfi elminə nisbəti necədir? Yəni, onun sütun və onda olan, belə deyək də, təhlillərin əsas fundamentini təşkil eləyir. Eyni ilə üsul elminin də deyirlər nisbəti fiqh elminə o cürdür. Yəni, üsul elmi elə qaydaları verir ki, fəqihə, fəqih o qaydalar əsasında içtihad edə bilsin və o qaydalar əsasında fiqhdə olan hökmləri bəyan eləyə bilsin, fiqhdə olan hökmləri qarşısına çıxan müəyyən məsələlərə tətbiq edə bilsin. Deməli, üsul elmi də ümumi qaydalar ətrafında dövr edir və fəqih üçün ümumi qaydaları bəyan edir. Aydındır, daha geniş üsul elmi mövzularına biz girəndə artıq orada aydın olacaq. Həmçinin üsul elmi fəqih üçün bəzi mənbələri də tanıtdırır ki, hansı ki bu mənbələrin bəziləri mötəbər mənbələrdir, bəziləri mötəbər mənbələr deyil. Mötəbər mənbələr elə bir mənbələrdir ki, fəqih o mənbələrə əsaslanaraq hansısa şəri hökmləri bəyan edə bilər. Şəriət hansı ki o mənbələrdən, mənbələr üzərində qurulub və o mənbələrdən çıxarış etmək mümkündür. Üsul elmi bax, o mənbələri də tanıtdırır. Elə mənbələr var ki, fəqih o mənbələrə istinad edərək şəri hökmü araşdıra bilməz. O mənbələrə istinad edərək şəri hökmü çıxarış edə bilməz. O mənbələr yanlış mənbədir. Üsul elmi bax, o cür mənbələri də bəyan edir və o cür mənbələri də göstərir, tanıdır. Yaxşı, bu üsul elmi ilk olaraq kim tərəfindən müstəqil bir elm formatına gəlib, indi o mövzulara giririk. Burada bir məsələ də var, o mövzunu da sizə diqqətinizə çatdırım. Ümumiyyətlə, üsul elmi sahəsində çoxlu şəxslər kitab, həm müxtəlif məzhəblər bu sahədə işləyirlər. Şiə məzhəbi də, sünni məzhəbi də üsul elmində bir çox kitablar yazmışlar. Ancaq
Çünki hər ikisi içtihad edir. Hər ikisi fiqh mövzularında araşdırma aparılır. Ona görə hər iki, bütün məzhəblərin ona görə üsul ilminə ehtiyacı var. Düzdür. Hər iki məzhəblər bu sahədə çalışma. Ancaq bizlər həqiqətən tarixə nəzər salanda və üsul sahəsində, üsul-i fiqh sahəsində yazılmış kitabları baxanda görür ki, Şiyə o sahədə daha çox çalışmış və daha böyük işlər görmüş və o mövzularda həqiqətən daha dərin kitablar qələmə almışdır. Yəni, rahat bir şəkildə üsul sahəsində yazılmış kitabları bir ardıcıllıqlarına baxsaq, biz adlarına heç olmasa reyting zədvəlini tutsaq, görərik ki, Şiyədə yazılmış kitablar həqiqətən nə qədər çoxdur. Üsul elmini qərbdə olan adətən hermeneutika elmi ilə də bəzi vaxtı bir müqayisə aparırlar. Məsələn, o qərbdə yaranmış hermeneutika elmi deyirlər ki, hermeneutika elmi nədir? Bu, orta əsrlərdə və ümumiyyətlə, xristianlığın ardasa 5-ci, 4-cü əsrindən bu tərəfə hermeneutika sahəsində bəzi onların araşdırmaları olub. Hermeneutika mənanı mətindən çıxarış etməyə çalışan bir elmdir və bunun geniş tətbiqləri var. Hüquqi hermeneutika var, Xristian dinində teoloji hermeneutika var, bunlar artıq müqəddəs mətnləri anlama düsturlarını verir. Sonra ədəbiyyatda hermeneutika var, müxtəlif sahədə, sənət sahəsində tətbiq edirlər hermeneutikanı. Ona görə hermeneutika müxtəlif sahələr var. Ümumi olaraq hermeneutika əlamətlərdən, mətnlərdən, hansı sənət əsərindən, qədim əlyazmalardan bir çalışır ki, bu əlyazmaların, bu mətnlərin arxasında olan mənanı öyrənsin. Deməli, hermeneutika əsas mənanı necə üzə çıxartmaq lazımdır və mənanı necə ələ gətirmək lazımdır, onu yollarını öyrənən bir elmdir. Qərbdə ilk dəfə deyirlər ki, Müqəddəs Avqustin tərəfindən hermeneutika sahəsində bir kitab yazılıb. Onun elə kitabının adı da müqəddəs mətnlərinin anlaşılması üçün tətbiq elədiyini göstərir. Həm də orada olan əsas bəhslər onun üzərində durur ki, müqəddəs kitabı necə anlasın, müqəddəs mətnləri necə anlasın. Elə bunun üçün elə bu kitabı yazır Müqəddəs Avqustin. Bunun kitabı ondan sonra artıq məsihilərdə geniş tətbiq olunmağa başlanılır hermeneutika. Ondan sonra şaxələnir fəlsəfi hermeneutika və digər hüquqi sahələrdə olan hermeneutikanın tətbiqlərini bizlər görürük. Bəzi vaxt da bu hermeneutikanı uyğunlaşdırırlar üsul elmindən. Deyirlər ki, üsul elmi də hardasa bu qərbdə olan hermeneutika elmi kimi çalışır dini mətnlərin mahiyyətini anlasın. Hətta bəziləri bu cür bir müqayisə də aparırlar. Deyirlər, hermeneutika sözünün əsası Yunan mənşəli sözdür. Hermesin adından gəlir. Hermes Zevsin oğludur və Zevs Yunanlarda bir Allah olub. Və Allahlar hansı bir dini, hansı bir fikirlərini insanlara çatdırmaq istəyəndə bunu Hermes gətirib insanlara çatdırırdı. Və Hermes, Allahlar başqa dildə danışır, insanlar başqa dildə. Onların mətləblərini, o mənanı ki, istəyir insanlara çatır. Hermes, belə deyilə, vəhi Allahıydı. Müxtəlif bunun vəzifələri də var. Bir vəzifəsi də o, vəhi insanlara onların başa düşdüyü bir dildə çatdırmaqdır. O, hermeneutikanı da bəziləri bu adla əlaqələndirirlər ki, o Hermeslə ardasa əlaqələndirirlər ki, o Hermes kimi necə ki, mənanı insanlara çatdırır. Yəni, insanlar o vasitələrdən çalışırlar, mənanı anlasınlar. Hermeneutika da o cürdür. O mənanı anlamaq üçün, məxsusən müqəddəs mətnləri anlamaq üçün bir elmdir, bir qanunlar, bir sistemdir. Üsul elmi də bu nöqtəyi nəzərdən bəzilər deyiblər ki, eyni ilə İslam elmində olan hermeneutikadır. Çalışır dini mətnlərin o pərdə arxasında olan mənaları izah eləsin. Müqəddəs kitabı Quranı araşdırır, hədisləri araşdırır və bu hədisdə bu kəlmə nəyə dəlalət edir? Məsələn, əmr siğəsi müstəhəb, kişinin müstəhəb olmağına dəlalət edir, yoxsa vacib olmağına dəlalət edir. Və yaxud da əlfaz bəhsində bəzi kəlmələri araşdırır, bəzi mətləbləri araşdırır. Ümumi gəlib, xüsusi gəlib, mütləq gəlib, qeydlə gəlib. Bütün bu mövzular hamısı yenə də nəyə yönəlir? Müqəddəs mətnlərdə olan ilahi kəlamın nəyə dəlalət elədiyini öyrənmək. Hətta dini mənbələri belə araşdıranda nə dində mənbə olaraq, fikr üçün mənbə olaraq təyin olunub, nə təyin olunmayıb. Bunun özü də hardasa hermeneutik bir cəhddir. Bəziləri də bu cür demişlər, qərbdə olan hermeneutikanın müqabilində bunu qərar vermişlər.
Belə bu ümumi bir üsul barəsində bir izahdır. İndi yaxşı gələk üsulun tarixinə, tarixi seyrini necə yaranıb. Bir məsələyə diqqət edək. Üsul müctehid üçün lazım olan bir elmdir. Əgər biri həqiqətləri görürsə, bunun içtihada, içtihad etməyə ehtiyacı qalmır. Məsələn, peyğəmbərlər və imamlar bunlar müctehid olmayıblar. Çünki müctehidlər bəzi vaxtı mümkündür ki, bu mənbələrdən düzgün nəticə çıxartsın. Bəzi vaxt o mənbələrdən düzgün nəticə çıxarmasın. Bəzi vaxt üsuli qaydaları düzgün tətbiq eləsin, bəzi vaxtı xətaya yol versin. Düzdür? Müctehid həqiqətləri anlamaq üçün səy edən, cəhd edən və bu cəhd zamanı lazım olan düzgün vasitələrdən istifadə edən bir şəxsdir. Bəzi vaxt düzgün olaraq tətbiq edir, həqiqətə çatır, bəzi vaxt çatmır. Əgər bir şəxs məsumdursa, eyni həqiqətləri görürsə, bu insana artıq müctehid deməzlər. Yəni peyğəmbərə müctehid deməzlər. Bunun qarşısında kimsə müctehid olub deyə bilməz ki, məsələn, bu peyğəmbər müctehiddir. Bu cür içtihad edir. Mən də müctehidəm, bu cür içtihad edirəm. Hər şəxsin öz içtihadı özü üçün mötəbər və əsaslıdır. Deməli, peyğəmbərlər və məsumlar, bunlar eyni həqiqəti gətirirlər. Bunlar artıq müctehid deyirlər, düzdür? Və həmçinin müctehid əslində bu məsum şəxslərin gətirdiyi mənbələrdən çalışıb həqiqəti tapmağa çalışan şəxsdir. Düzdür? Yəni müctehidin dəlilləri də söykənir bu məsumların dəlillərinə. Ona görə məsum və müctehid arasında əsaslı bir fərq vardır. Müctehid əslində məsumların yolu ilə gedən və onların gətirdiklərini düzgün formada ələ gətirməyə çalışan şəxslərdir. Biz onları eyniləşdirə bilmərik. Bu bir. Deməli məsumların dövründə içtihada elə də ehtiyac yox idi. İndiki anlamda olan içtihad məsumların dövründə yox idi bu bir. Bir də ki, indiki dövrdə necə ki, ehtiyac biz hiss edirik içtihada, müctehidə, din aliminə, bu dövrdə buna o qədər də ehtiyac yoxdur. Nəyə görə ehtiyac yoxdur? Çünki o dövrdə insanlar hər hansı bir məsələlərini birbaşa məsum şəxsdən, Peyğəmbər və onun məsum canişinlərindən soruşardılar. Onlar da həqiqəti olduğu kimi onlara çatdırardı. Deyərdi, bu məsələnin hökmü bu cürdür. Bu məsələ bu cür tətbiq olunur. Düzdür. Artıq içtihada o qədər də ehtiyac yox idi. Ancaq bunu ilə bərabər, bu o demək deyildi ki, o dövrdə də içtihad səyləri yox idi. Diqqət edirsiniz. Çünki məsumun yaşadığı şəhərdə yaşamayan bəzi şəxslər olurdu. Din alimləri olurdu, dini öyrənmiş hədisləri bilən hansısa mühəddislər olurdu. Bunlardan insanlar gəlib soruşanda, məsələn, bu Taifdə yaşayır və yaxud da bu İraqda yaşayır, bu Bəsrədə yaşayır, bu Kufədə yaşayır, bu Misirdə yaşayır. Məsuma əlləri çatmır. Bunlar rahat deyildi ki, gedib hansısa şəhəri mövzunu soruşasan. O dövrdə deməli, yenə də məsumların dövründə də içtihad qapısı yenə də açıq idi və içtihad da var idi. Bizlər hətta bəzi şəxslərə məsumların xitabını görürük ki, onlara deyirdi ki, ged otur filan məsciddə öz məmləkətində və insanlar sənə müraciət etsinlər. Yaxşı, insanlar buna müraciət edəndə hər sualı bu məsumdan soruşmurdu. Onda nə edirdi? Onda bu insan məcbur idi ki, ibtidai da olsa o içtihad qaydalarına bu tətbiq eləsin, içtihada əl atsın. Diqqət edirsiniz. Yəni, məsumların dövründə içtihad qapısı bağlı idi, müctehid yox idi, din alimi yox idi. Bu içtihad səyləri yoxdur, bu yanlış bir fikirdir. Yəni, bəsit olsa da, ibtidai olsa da, indiki kimi geniş orada olan böyük qaydalar və böyük kitablar və bunu bu anlamda olmasa da, ancaq ibtidai bir formada müəyyən indi zaman keçdiyicə get-gedə içtihad mərhələləri, içtihadın qəlizlikləri də artır, sahələri də artırdı. Ancaq hər bir ümumi bir formada, hər dövrdə bu içtihad müəyyən qədər olub. Ona bəli, ona da... Bəzi vaxtı, məsələn, orada elə şəxslər olurdu ki, hansı bir məsumun dövründə bu məsumdan uzaq bir məsafədə yaşayırdı. Bundan elə suallar soruşurdular ki, o hədisdə, o barədə hədis yoxdur. Necə yoxdur? Yəni, ya öyrənməyib, ya gedib hazırda soruşmayıb. İnsanlar bəzi hadisə ilə qarşılaşırdılar. Onda bu şəxslər ümumi qaydalar, hansı ki, onu da məsumlardan əldə eləmişlər, o ümumi qaydalardan bəzi çıxarışlar edirdilər. Bax, bu çıxarışlar özü bir içtihadın bir forması idi. Yenə deyirəm, indiki qəlizlikdə və indi mürəkkəblikdə olmasa da, o çıxarışlar olurdu. Bu çıxarışlar özü içtihad idi. Bəli, təbii ki, bəzi vaxtı məsumun sözünlə üst-üstə düşməyə bilirdi. Onu bəzi vaxtı onlar məsumla qarşılaşanda soruşurdular ki, biz bunu bu cür etdik, filan məsələni bu cür tətbiq etdik, bu düzdür yoxsa səhvdir. Səhv olsa məsum istiqamətləndi, yox, bu cür deyil, bu
baş... İndiki dövrdə məsum yoxdur ki, fəqih hansısa ixtilaflı mövzuları ona müraciət edib, səhv edib, düz etdiyini ondan məlum etsin. Ona görə o dövrdəki içtihad sonradan xətaların düzəldilmə imkanı və fürsəti də var idi. Ancaq yenə də içtihad, bu sayədə yazılmış bir çox kitablar da var. Məsumların dövründə içtihad olub ya yox və geniş araşdırmalar da aparıb. Orada bəzi hədisləri belə gətirirlər ki, bu hədislər dəlalət edir ki, o dövrdə içtihad olub. Abad İbn Təğlibə məsumların xitabı var ki, onu bir fəqih kimi tanıtdırırlar. Bəzi məsumlar öz vəkillərinin adlarını belə tanıtdırırlar ki, filan tayfa, filan qövm və yaxud da hansısa bir şəhərlər müraciət eləsinlər, bizə sual ünvanlamaq istəyirlərsə, bizim orada naibimiz var, ona müraciət etsinlər. O naib axı məsumun bütün elmini bilmir. Məsumdan bütün hədisləri hamısını hifz eləməyib və müasir, belə deyilir, o insanların qarşılaşdığı sualların hamısını da məsumdan soruşmuyor, bəzi təzə mövzu. Onda nə inirdi bu insan? Onda aydındır ki, bu insan ibtidai da olsa bəzi içtihad səyləri edirdi. Bu belə. Burada artıq biz o bəhsə giririk ki, insanlar zaman-zaman məsumdan uzaqlaşdıqca İctihada və üsul elminə məxsusən ehtiyac hiss edirlər. Çünki üsul elmi bunlara elə bir qanunlar sistemidir ki, sistemi barəsində bəhs edən bir elmdir ki, bunlara içtihadın ən mühüm fundament qaydalarını, ümumi qaydalarını bəhs edir. Ona görə get-gedə məsuma insanların rabitəsi qırıldıqca, bu qırılma bəzi vaxtı dövrə hakim olmuş xəlifələrin təsiri nəticəsində olurdu. Məsumla insanlar əlaqə saxlaya bilmirdilər. Bəzi vaxt məsumun ümumiyyətlə yanına düşmək icazəli olmurdu. Dövlət tərəfindən, xəlifələr tərəfindən bu qadağan edilirdi. Bundan sonra İslamın ərazisi get-gedə genişlənirdi coğrafi nöqteyi-nəzərdən. Məsumla əlaqə qurmaq bəzi vaxtı bir illərlə mümkün olmurdu. Xülasə, bu cür səbəblərə görə artıq İslam ümmətinin fikhi bəhslərə, məxsusən üsul bəhslərinə, çünki üsul bəhsi fikrin anasıdır və fikrin əsas fundament qaydalarını verir. Bu elmə, məxsusən üsul elmə ehtiyac getirə hiss olunurdu. Ehtiyac hiss olunduğuna görə üsuli qaydalar barəsində məsumlardan bəzi vaxt soruşurdular. Məsumlar onlara ümumi üsuli qaydalar verirdi. Və artıq get-gedə bu sahədə kitablar başlayır yazılmağa və üsul elmi fik elmindən tamlığı ilə ayrılmağa başlayır və bir müstəqillik artıq başlayır əldə etməyə. Yəni, bu artıq üsul elminə olan ehtiyac, içtihada olan ehtiyac yavaş-yavaş başlayır. İnsanlar bunu hiss eləmək, bu ehtiyacı hiss edirlər dediyimiz o səbəblərə görə. Deməli, biz indi birinci mərhələni, üsul elminin birinci mərhələsini burada bəhs eləyirik. Birinci mərhələ ondan ibarətdir ki, üsul elmi kimin dövründə fikdən daha çox ayrılır və tam bir müstəqillik, belə deyim ki, tam olmasa da artıq bir müəyyən bir müstəqillik əldə edir. Əhl-i sünnədə belə bir fikir var ki, ilk üsul elminin banisi Şafii idi və ilk üsul kitabını da Şafii yazıb. Ancaq bizlər Şiə məzhəbində olan üsul sahəsində çalışmalarda araşdıranda biz də baxıb görürük ki, bütün imamların dövründə üsulun ümumi zəminəsi olmağına baxmayaraq, ümumi olaraq üsuli tətbiqlər olmağına baxmayaraq, İmam Məhəmməd Baqir və İmam Zəfər Sadiqin dövründə artıq üsul sahəsində kitablar yazılır və üsul sahəsində artıq bir çox üsul qaydaları artıq bəhs olunurdu. Bu hansı dövrdə? İmam Məhəmməd Baqir və İmam Cəfər Sadiqin dövründə. Şafii 767-820-ci illərdə yaşayıb. 767-ci ildə Şafii məzhəbinin banisi dünyaya gəlib. Ancaq İmam Məhəmməd Baqirdir, İmam Cəfər Sadiq. İmam Məhəmməd Baqir məsələn 676-cı ildə dünyaya Şafiidən artıq bir əsrə yaxın, yarım əsrdən də çox, yarım əsr hardasa Şafiidən əvvəl dünyaya gəlir və
müddət olaraq həm İmam Məhəmməd Baqir, həm İmam Cəfəri Sadiq Şafiidən əvvəl yaşayıblar. Hansı ki, bu ikisinin dövründə artıq bəzi şəxslər var idi ki, üsul elmində kitab yazmışlar. Məsələn, Hişam İbn Həkəm. Hişam İbn Həkəmin ilk üsul sayəsində kitab yazan şəxslərdən biridir. İlk kitab bəlkə də yazan Hişam İbn Həkəmdir. Bu da Hişam İbn Həkəm də İmam Sadiq əleyhissalamın dövründə yaşamış bir şəxs idi. O nöqtəyi nəzərdən bizlər bu şəxsləri Şafiidən əvvəl üsul sahəsində fəaliyyət edən şəxslər kimi görürük və üsul elminin banisi olaraq bunu bildiririk. Ancaq Şafiinin özü də həqiqətən üsul sahəsində zəhmətləri olan bir şəxsdir və üsul elmi mövzularını Şafii öz əsərlərində bunun üzərində işləyir və bunun əsasını qoyur. Düzdür, biz Şafiinin bəzi üsul barəsində olan kitabına baxanda görürük ki, üsul elmi hədis elmindən tamlığıyla ayrılmayıb. Müəyyən orada bəhslər var ki, bu hədis elminə aid olan bəhslərdir. Tam üsul bəhsləri deyildir. Üsul elmində bunlar bəhs olmaz. O bəhslər də orada o kitabda öz əksini tapır. Ancaq onunla belə yenə də Şafii üsul sahəsində həqiqətən zəhməti olan bir şəxsdir. Onun tədrisində üsul elmi öz əksini tapırdı. İctihadında məxsusən üsul qaydalarına çoxlu əsaslar vardı, əsaslanırdı. Məsələn, Hişam İbn Həkəmin Əlfaz bəhsində yazdığı bir kitab var, Kitabul Əlfaz. Burada bu üsul sahəsində yazılmış ilk kitabdır. Sonra Yunus İbn Əbdürrəhman İxtilaful Hədis kitabını yazıb, Təadül və Təracih mövzusunda. Üsul elminin bəhsini burada kitabda qeyd edib. Yunus İbn Əbdürrəhman bu, İmam Musi Kazım əleyhissalamın səhabələrindədir. Həm Yunus İbn Əbdürrəhman, həm Hişam İbn Həkəm bu ikisi zaman nöqtəyi nəzərdən də Şafiidən əvvəl yaşamış bir şəxslərdir. Bir məsələni də qeyd edeyim, Hişam İbn Həkəm yenə də bunun yazdığı təlif vaxtı, İmam Musi Kazımın dövrü də Şafiinin dövründən, yəni bu təlif elədiyi müddət nöqtəyi nəzərdən Şafiidən əvvəl bu kitabı yazıb. Həm, məsələn, Hişam İbn Həkəmin özü, məsələn, bəzi mənbələr var ki, orada qeyd edirlər ki, yazdığı, məsələn, Yunus İbn Əbdürrəhmanın yazdığı kitabın dövrü və Şafiinin yazdığı kitabın, ilk üsul barəsində yazdığı kitabın dövrünü müqayisə edilir. Məsələn, mən bəzi mənbələrdə gördüm ki, orada belə qeyd edirlər ki, Yunus İbn Əbdürrəhmanın bu sahədə yazdığı kitab zaman müddətindən Şafiidən əvvəl olub. Məsələn, bəzi araşdırmacılar yəni, dəqiqliyinə bunu qeyd edirlər ki, zaman nöqtəyi nəzərdən əvvəl yazıb. Məsələn, Hişam İbn Həkəm özü kəlam elmində böyük səyləri olan bir şəxsdir. Ancaq ondan belə üsul elmində də bir fəaliyyət olub. Bu hamısı nəyə gəlir? Yadınızda biz fikir təhlil bəhslərində qeyd elədik ki, o dövrdə ümumiyyətlə fəqih deyəndə və yaxud üsul alimi deyəndə bu kəlamdan ayrı, təfsirdən ayrı, əxlaq elmindən ayrı bir şəxs deyildi. Bu həmçinin üsulda da əgər üsulda bir çalışmışdırsa, deməli, bu həmçin fiqdə də fəaliyyəti vardı, kəlam elmində də fəaliyyəti vardı, hədis elmində də fəaliyyəti vardı. Çünki o vaxtı bu elmlər bir şəxsin simasında təcəssüm eləyirdi. Bir şəxs bütün bu sahələrdə fəaliyyət göstərir. Hişam İbn Həkəmin də kəlam elmində böyük zəhmətləri olan və bu sahədə tanımış simalardan olmaqda baxmayaraq, ancaq üsul elmində də bu insanın fəaliyyəti və təlifi belə vardır. Deməli, bizlər artıq üsulun tarixi seyrində gəlib çıxırıq İmam Baqir və İmam Sadiq əleyhissalamın, İmam Musi Kazımın dövrünə. Artıq bu mərhələdə bizlər ilk üsul sayəsində kitabların yazılmağının şahidi oluruq. Şafiinin yazdığı kitablar da həmçinin Əhl-i Sünnə və Şiə məsəbində yazılanan kitablarımızdır. Biz bunların üçün ümumi əl alırıq. Yəni bu dövrdə artıq biz bu kitabların yazıldığına şahid olur üsul sayəsində. Ancaq yenə də üsul sayəsində yazılmış kitablar indiki dövrdə olan daha dəqiqliklə üsul sayəsinin mövzularını dəqiq əhatə edən kitablar deyildi. Dediyimiz kimi Şafiinin kitabında hədis elminə aid olan bir bəhslər də var idi və yaxud da Hişam İbn Həkəmin, Yunus İbn Əbdürrəhmanın kitabları da bütün üsul elmini özündə ehtiva etmirdi. Və üsuli qaydalar da biraz orada daha sadə, daha
belə qəliz müxtəlif fikirlər və bəhslər hansı ki indi üsul kitabında biz görürük, elə o qəlizlikdə deyildi. Yəni üsulü qaydalı, üsulü bəhslər də öz sadəliyinlə, yəni seçilirdi. Aydındır? Biz o dövrdən, yəni bir-bir kitabları nədir, hansı dövrdə yazdı, biz o şəxslər o mərhələyə girdik. Məsələn, ümumi olaraq Hişam ibn Həkəmin Kitabul Əlfas kitabı əsəri var idi. Yunus ibn Əbdurrahmanın İxtilaful Hədis kitabı var idi. Sonra Əbu Səhil Novbəxti. Əbu Səhil Novbəxtinin də o dövrdə üsul sahəsində kitab yazmış şəxslərdir. Biz İbtalü Qiyas, Əbu Hənifənin Qiyasın batıl olması barəsində yazdığı bir kitab. Məhəmməd ibn Əhməd ibn Cüneydin biz kitabını bu dövrdə görürük. Sonra artıq hicrətin 3-cü ilinə, bu artıq onlardan uzaqlaşmış bir mərhələdir. Orada Əbu Muhammed Həsən ibn Musa Novbəxtinin dövründə biz Xüsus vəl Umum və Xəbərül Vahid vəl Əməl Bihi kitabını görürük. Bu da üsul sahəsində yazılmış kitablardır. Düzdür, bu artıq Novbəxti növbəti sonrakı mərhələlərdə olan alimdir. Ancaq yəni bir misal olaraq deyirik ki, üsul sahəsində qədim dövrlərdə kitab yazmış şəxslərə aiddir. Bu bir dövr. Bu dövrdən sonra artıq bizlər məsumların dövründən sonrakı dövrlərə, məsumların dövrlərinin ömürlərinin sonları və ondan sonrakı dövrlərdə bizlər bir məsələnin şahidi oluruq. Məxsusən Mutəzilə məzhəbinin geniş fəaliyyət göstərdiyi bir dövrdə. Üsul elmindən kəlam elmlərində tətbiq və istifadə. Artıq bu mərhələdə, bu bir mərhələdir ki, üsul elminin qaydalarını fikdən bunlar ayırırlar və üsul qaydalarını artıq kəlam elminin mövzularını araşdırmaq üçün istifadə edirlər. Məxsusən Mötəzilə məzhəbi bu sahədə bəzi kitablar yazır və bir çox araşdırmalar başlayırlar elmi. Çünki üsul elmi özü fikrin müqəddiməsidir, düzdür. Ancaq bunlar, yəni üsulda belə bir potensial, belə bir qabiliyyət var ki, bunu bəzi kəlami mövzulara da tətbiq etmək olar. Artıq Mötəzilə məzhəbi üsulu fikdən ayırır, müstəqil bir elm kimi ələ alır və bunu tətbiq edir. Məxsusən Mötəzilə məzhəbi kəlam mövzularında artıq bir dövrə gəlib biz çıxırıq ki, kəlam elminin qızışdığı bir dövrdür. Etiqadi mövzularda cədəl və bəhslər, bu bəhslərə şamil olan məclislərin təşkili artıq bu bəhs mövzularda daha yaxşı fikrin bəyanı üçün, etiqadi mövzuları daha yaxşı müdafiə eləmək üçün, daha yaxşı bu etiqadi bəhsləri araşdırmaq üçün bunlar üsul elmindən başlayırlar istifadə eləməyə. Bu dövrdən sonra biz üsul elminin tam müstəqilləşdiyi bir dövrlə qarşılaşırıq. Artıq biz elə bir mərhələyə gəlirik ki, bu mərhələdə üsul elmi əvvəlki sadəlik yox, daha biraz qəliz və mürəkkəbliyi ilə əhatə tapır. Üsul qaydaları artıq daha dəqiq bölünür və bəhslər daha belə deyim, formasını dəyişir. Əvvəldəki sadəliyini bu itirir, artıq bir müstəqillik əldə edir. Sonra üsul elmi bu mərhələdə üsul elmi İbn Əbi Əqili biz görürük, İbn Cüneydi görürük, sonra Seyid Mürtazanı, Şeyh Tusini görürük, Şeyh Müfidi görürük. Bunlar üsul sayəsində dərin əsərlər yazırlar. Artıq üsul elmi tamam fərqli bir mərhələyə gəlib çıxır. Bizlər bundan sonra, məxsusən Şeyh Tusinin dövründən sonra bir əsrə yaxın üsul elminin tənəzzül etdiyi bir mərhələ ilə də qarşılaşırıq. Diqqət edirsiniz, bir əsrə yaxın üsul elmi tənəzzül edir. Bu, məxsusən Şeyh Tusinin dövründən sonra baş verir. Bilirsiniz, buna səbəblərdən biri nə olur? Ən mühüm səbəblərdən biri olur ki, ümumiyyətlə, Şeyh Tusi öz dövrünün çox tanınmış simalarından biridir. Şeyh-i Taifə, Taifənin şeyhi ləqəbini almış şəxslərdəndir. Şeyh Tusi o qədər böyük bir şəxsiyyət idi. Bağdad hovzəsində, Nəcəf hovzəsində fəaliyyət göstərən böyük alimlərdəndir. Bu, hovzənin əsasını qoyan şəxslərdəndir. Bunun fikirləri o qədər əzəmətli bilinirdi ki, bu şəxsin elmi təsiri, elmi heybəti o qədər böyük idi ki, bir əsrə yaxın müddətdə insanlar bu təsirin altından çıxa bilmirdilər. Yəni, elə bir zamana gəlib bir çıxırıq ki, Şeyh Tusinin fikri qarşısında hansısa bir fəqih, dövrün ən bilikli alimi belə bir fikir deyəndə bunu sanki dindən çıxmış kimi bilirdilər. Yəni, artıq Şeyh Tusinin dediyi sözün qarşısında bir söz deməyə heç kəs cürət eləmirdi.
Yəni fikir o qədər oturmuşdu ki, Şeyx Tusinin fikri bu arxasında Şeyx Tusinin təbii ki əzəməti dururdu. Şeyx Tusinin dediyi fikirlər bir əsrə yaxın heç kəs tərəfindən tərpədilmədi. Sanki o dövrdəki fəqihlər də özləri bir müqəllidi çevrilmişdilər. Ki artıq fətvaları Şeyx Tusinin dediyindən eyniliyi təşkil edirdi. Uzağı biraz aşağı yuxarı, ancaq tam eyniliyi ilə təşkil edir. Bir müddətə qədər belə qalır. Bu gəlir bir müddət haradasa bu davam edir. Sonra gəlir Əhməd İbn İdris Hillinin dövrünə. Əhməd İbn İdris Hilli fiqh sahəsində çox tanınmış şəxslərdəndir. Əhməd İbn İdris Hillinin Sərair kitabı var. Bu Sərair kitabı fiqhdə çox məşhur olan kitablardandır. Deməli, İbn İdris Hillinin dövrünə çatanda bu fiqhdə o qədər üstün bir mərhələyə, məxsusən üsul və fiqh elmində böyük bir səviyyə çatmış bir alim olur. Bu baxır görür ki, İbn İdris Hilli baxıb görür ki, bir əsrdir artıq Şeyx Tusinin fikri böyük təsirə malikdir. Heç kəs bu təsirin altından çıxa bilmir. Bu kəskin surətdə başlayır həm öz elmi bacarığından. Deyilir, əqli mövzularda həqiqətən çox belə qeyri-adi bir istidlalları zadı olurdu. O dövrə xas olmayan bacarığı bu insanın var idi. Üsul elmində bir çox mövzuları işləyib hazırlamış bir şəxsdir. Bu başlayır o yaranmış belə deyim də, durğunluğu başlayır sındırmağa. Məsələn, Sərair kitabında Şeyx Tusiyə qarşı kəskin başlayır çıxışlar eləməyə. O dövr üçün xas olmayan başlayır işlər görməyə. O dövrün alimlərini çox kəskin bir ifadələrlə başlayır tənqid eləməyə. Bizim o vaxtı, biz Müxtəsarun Nafi kitabından biz tədris alan vaxtı, ustadımız Sərair kitabından Mühəqqiq Hilli Müxtəsarun Nafi'də çox istinadlar gətirir, çox əsaslanır. Deyir ki, belə bir söz deyirdi ki, deyir, bəziləri İbn İdris Hillinin bu cür kəskin ifadələrini təhqir kimi başa düşürdülər və bəzi alimlər İbn İdris Hilliyə qarşı çıxdılar. Ona görə ki, deyirlər, bu Şeyx Tusini təhqir eləyir, alimlərin heç birinə ehtiram eləmir, çünki o dövrdə olan bir çox alimlər bir deyir. Ancaq əslində biz Sərairi oxusaq da belə, ustad deyirdi, əslində biz oxusaq belə, bunun o dövründə bunun əsas fikri nə idi, məqsədi nə idi, onu da tanış olsaq. Bunun sözlərini biz incələsək, baxıb görərik ki, Şeyx Tusiyə qarşı heç vaxt bu ehtiramsızlıq eləməyib. Hətta bir çox həqiqətən də əsərlərində Şeyx Tusinin adını gələndə deyir ki, Allah ona rəhmət eləsin, Allah ondan razı olsun. Bu cür möhtərəm sözlərlə deyir. Bunun dərdi o idi ki, fiqh içtihad qapısı heç vaxt bağlı olmalı deyil və fəqih müqəllid deyil. Əgər biri alimdirsə, fəqihdirsə, bu nə etməlidir? Bu mövcud fikri araşdırmalıdır. Əgər düzgün deyilsə, qəbul etməməlidir. Yəni alimdən təqlid alim üçün yaraşmaz. Alimdən təqlid avam və yəni o sadə insanlar üçün yaraşar. Sən müqəlliddir. İbn İdris Hillinin əsas narahatçılığı buydu. Bu da o fikirləri tənqid edirdi, o durğunluğu tənqid edirdi, fikri, o kasadlığı tənqid edirdi, alimlərin təqlidini tənqid edirdi. Ona görə deyir ki, bir dənə də təhqir edici, şəxsiyyəti alçaldıcı bu sözlər bu şəxs deməyib. Sadəcə olaraq bu İbn İdris Hillinin zəhməti nəticəsində o durğunluq ondan sonra gedir və artıq üsul yeni bir mərhələ gəlir. Bu mərhələdə, bu durğunluq mərhələsində üsulu biz böyük bir əsərlər o dövrdə elə görmürük. Ancaq İbn İdrisin vaxtından sonra biz üsul sahəsində İbn İdrisin öz kitabları var. Ondan sonra biz çox böyük bir kitablar görürük. Şəhid Sani, Mühəqqiq Hilli, bunlar hamısı İbn İdrisin təsiri altında olan alimlər olub. Onlar üsul sahəsində böyük bir işlər görürlər. Ondan sonra artıq başlayır üsul elmi genişlənməyə. Biz İbn İdris haqqında Mürtəzə Mütəhərrin Məhəmməd Vaqif Sədrin qəşəng fikirləri var. Mürtəzə Mütəhərri, məsələn, İbn İdrisi böyük şiə fəqihi, qeyri-adi zəkaya malik olan bir şəxs kimi deyir və bunun bu cür tənqidi alimlər barəsində tənqidi fikrində Mürtəzə Mütəhərri bu cür təhlil edir ki, İbn İdris çox şücaətli bir fəqih idi ki, o dövrə qədər heç bir fəqihin cürət tapıb eləyə bilmədiyi bir işi gördü. Yəni, bu olmasaydı, bəlkə də bir neçə əsrdə bu fikir bu cür gedəcəkdi. Deyir, o, fiqdə yaranmış durğunluğu diriltdi, elmdə yaranmış durğunluğu məhv elədi və bir inkişaf
yaratdı. Bu Murtaza mütəhərrin sözdür. Hansı ki İbn İdrisə qədər ki cürət eləyib bunu deməz eləmirdi. Şeyx Tusinin o əzəməti ki hansı ki o əzəmət bir mənfi bir təsirə malik olmuşdu. İnsanları elmində cürətlərini əlindən almışdı. İbn İdris o cürəti onlara qaytardı. Kantın belə bir sözü var, məşhur bir sözüdür. Deyir ki, əsas o oyanışın və o reformun, intibahın əsas düsturu bilirsiniz nədir? Əsas ruhu bilirsiniz nədir? İnsan öz ağlını işlətmək cürəti olmalıdır. Öz fikrini təhlil edib önə çıxartmaq və cürətlə onu demək cürəti olmalıdır. Əgər öz fikrivi təsdiqləmək, öz ağlını işlətmək cürətin olmasa intibah da yoxdur. Reform da yoxdur, inkişaf da yoxdur. Bax, İbn İdrisin əsas dərdi buydu. Və o da ona nail oldu. Necə ki, ondan sonra artıq inkişaf qapıları artıq açıldı. Bundan sonra biz yenə də bir dövrlə rastlaşırıq. Artıq bu dövrdə bizlər yenə də üsul elminin tənəzzülə uğradığını görürük. Bu tənəzzülə uğramağının səbəbi əxbari cərəyanı, yəni İslam aləmində əxbari deyilən bir cərəyan yaranır, o cərəyanın təsiri nə olur? Məhəmməd Əmin Əstərəbadi adlı bir şəxs bu cərəyanın banisidir. Məhəmməd Əmin Əstərəbadi artıq bu üsul elmi ilə mübarizə aparan və əxbari fikrin. Daha çox hədislərə bunlar meyilli idilər. Bunlar hədisləri araşdırım, hansı zəifdir, hansı səhidir. Bu mövzulara çox da girmirdilər. İctihadla bunlar müxalif idilər. Üsul bəhsləri ilə bunlar müxalif idilər. Artıq belə bir cərəyan get-gedə İslam aləmində genişlənir və əxbarilik hədisin və Quranın zahirinə meyilli və əqli mövzuları çox bəyan eləməmək, ağlın qüdrətindən istifadə eləməmək, istinbatda bundan istifadə eləməmək, içtihad qapısının bağlanması bu cür fikirlərlə bunlar artıq meydana gəlirlər və bir müddət üsul elmi zəifləyir. Əxbarilər o qədər şöhrət tapırlar ki, o qədər böyük bir nüfuza malik olurlar ki, artıq üsul elmi və içtihad qapısı get-gedə bağlanmağa başlayır və üsul elmində biz bir tənəzzüllə tənəzzülün şahidi oluruq. Əxbarilər özləri hardasa bir iki hissəyə bölünür. Birinci qrupda çox sərt əxbarilər, Məhəmməd Əmin Əstərabadin ilə bərabər bizlər çox sərt bir əxbari cərəyanına şahid olur. Bunlar alimlərə qarşı, üsul alimlərinə qarşı çox təhqir edici bəziləri ifadələr belə işlədirdilər. Onları təhqir edirdilər, onlara qarşı sərt bir mövqədə dururlar. Bunlar sərt əxbarilərdir. Ancaq bir də əxbari təfəkkürdə olan mülayim əxbariləri görürük. Hansı ki, bu mülayim əxbarilər üsul alimlərinə qarşı o qədər sərt mövqədə durmurdular, o cür təhqir eləməyi düzgün bilmirdilər. Onları da alim bilirdilər, üsul alimlərini. Onlara da ehtiramla yanaşırdılar və bu cür münasibəti düzgün bilmirdilər. Hansı ki, birinci qrupda yer alan əxbari alimlər, onlar da hamısı eyni məzhəbin, eyni dinin nümayəndələrdir. Ancaq digərini səhv bilir və səhv bildiyinə kəskin və təhqir edici ifadələrlə işlədir. Bu mülayim əxbarilər arasında bizlər məsələn, görürük, Şeyx Yusuf Bəhranini görürük. Şeyx Yusuf Bəhrani, ondan sonra Seyyid Neymətullah Cəzairini görürük, Molla Mohsin Feyz Qarşanını görürük. Bunlar mülayim şiələrdir. Bunlar hamısı şiə alimləridir və əxbari təfəkkürlərdir, ancaq mülayim əxbarilərdir. Molla Mohsin Feyz Qarşanı, məşhur şiə alim, Məhəmməd Təqi Məclisini bizlər görürük. Əllamı məclisi. Bəli, onlara əxbari təfəkkürlü şəxslər olublar. Sonra Məhəmməd Tahir Qummini görür, Şeyx Hür Amilini görürük, Vəsali Şiə əsərinin müəllifi. Bunlar hamısı üsul bəhslərini müəyyən qədər, belə deyim, haradasa müəyyən, çünki sərt əxbarı olmadığına görə bir meyli olan və bəzi biz əsərlərində tətbiqləri görürük. Ancaq ümumi olaraq üsuli və içtihadi bəslərlə və bu cür təfəkkürlə bunlar müxalif olan şəxslərdir. Necə? Bunlar yəni böyük bir şəxsiyyətlərdir və böyük bir alimlərdir və birinci ən belə sərt olan məsələn sərt əxbarilər arasında Məhəmməd Əmin Əstərabadidir, Abdullah ibn Salih ibn Səmahici Bəhranidir, Mirzə Məhəmməd Əxbaridir. Bu şəxslər bunlardan fərqli olaraq daha sərt bir mövqədə dururlar. Bu mülayim əxbarilər, məsələn götürək Şeyx Yusuf Bəhranini. Şeyx Yusuf Bəhrani həm təqvada, həm elmdə çox
yəni yüksək səviyyədə olan bir şəxs ancaq təfəkkürü əxbardır. Bu Vəhid Bəhbəhaninin dövründə yaşayır. Ancaq Vəhid Bəhbəhani üsulda köklənmiş bir fəqihlərdəndir. Ancaq buna baxmayaraq bunlar arasında məsələn bunların tez-tez bir-birlərinə münazirələri olurdu. Hətta bəziləri düzdür bunu elmi bir mən rastlamamışam hansısa bir elmi bir mənbədə bir sənədlə göstərsən. Ancaq deyirlər ki Yusif Bəhrani ömrünün sonlarında əxbari təfəkkürdən əl çəkir və üsulü etiqada yəni meyil göstərir. O da Vəhid Bəhbəhani ilə olan münazirələrin. Vəhid Bəhbəhani üsul sahəsində böyük zəhməti olan və böyük fəqihlərdən. Həqiqətən fiqh sahəsində çox yəni belə əzəmətli bir şəxsdir. Bunun bu münazirələri böyük təsirə malik olur tələbələrə və elmi hovuzələrdə öz təsirini qoyur. Məsələn, Yusif Bəhrani deyirlər ki, həmişə o sərt əxbarlara qarşı irad gətirərdi. Deyərdi ki, bu cür rəftarınız düzgün deyildi. Onlar da sizinlə eyni məsəbdə, eyni etiqadda olan alimlərdir. Onlara qarşı bu cür kəskin bir mövqeydə durmaq düzgün deyil. Onları tənqid eləyərdi. Ancaq baxmayaraq ki, öz əxbari etiqadlı bir şəxsidir. Hətta öz dünyadan dəyişəndən sonra vəsiyyət eləyir ki, mənim meyit namazımı Vəhid Bəhbəhani qılsın. Halbuki üsul var. Yəni, bu cür xoş aralarında bir mehriban, bir münasibət var idi. Ancaq elmi bir bəhslər eləyirdilər. Yəni, bir-birlərindən kəskin bir mövqeydə bunlar durmurdular. Bizlər artıq bu dövrdə bir dövrə gəlib çatırıq ki, bu dövrdə bizlər üsulun, hansı ki, dediyi əxbarilərin bir dövrü oldu ki, əxbarilər bütün elmi məclisləri əhatə almışlar, üsul elmi tənəzzülə uğramışlar. Ancaq bir müddətdən sonra əxbari cərəyanına qarşı qiyam edən bir çox üsul sahəsində, fiqh sahəsində yetişmiş alimləri görürük. Məsələn, Vəhid Bəhbəhani. Vəhid Bəhbəhani əxbari cərəyanına qarşı üsul elminin inkişafında böyük işlər gördü. Həmçinin Vəhid Bəhbəhaninin tələbələri olub, məsələn, Seyid Mehdi Bəhrülülüm, ondan sonra Şeyx Cəfər Kaşifülqita, Mirzə Əbülqasım Qummi, bunlar hamısı böyük şəxslərdir. Sonra Mövla Əhməd Nəraqi, Əhməd Nəraqi də tanınmış şəxsdir. Şeyx Məhəmməd Həsən Nəcəfi. Şeyx Məhəmməd Həsən Nəcəfi Cəvahirül Kəlam əsərinin müəllifidir. Yox, bunlar hamısı Vəhid Bəhbəhanindən sonra yetişmiş, onun yolu ilə gedən alimlər olublar və bunlar üsul elmini həqiqətən yeni bir müstəviyə çıxardırlar. Məhəmməd Nəcəfi Cəvahirül Kəlam əsərinin müəllifidir. Ondan sonra Axund Xorasani, Şeyx Ənsari, Axund Xorasani, Müxəqqiq Naili, bunlar hamısı böyük şəxslərdir ki, bunların ardıcıllıqla bu cür gəlməsi ilə üsul elmi tamam bir yeni bir mərhələyə gəlir. Şeyx Ənsarinin dövrünə gələndə artıq əxbarilərə son ən böyük zərbəni də vurur Şeyx Ənsari. Şeyx Ənsari o qədər böyük bir əzəmət əldə edir ki, artıq bunun nüfuzu, bunun o istidlalları, həm nüfuzu var idi elm sahəsində böyük bir nüfuzu var idi, İslami camiyədə böyük bir nüfuzu var idi. Həm də Şeyx Ənsarinin təhlilləri, Şeyx Ənsarinin yanaşması o qədər əqli və o qədər dəqiq əsaslar üzərində qurulurdu ki, bunun müqabilində artıq əxbari cərəyanın biz tamamilə məhv olub getdiyini görürük. Sonra Axund Xorasani, Məhqiq Naili bunlar artıq əxbari cərəyanı aradan gedir və üsul elminin biz yeni bir müstəviyə gəlib çıxdığını görürük. Hazırdakı dövrdə də bizdə Məhqiq Naili deyə, Axund Xorasani deyə, Şeyx Ənsari deyə bunların əsərləri, fikirləri biz günümüzdə də görürük ki, həqiqətən möhtəbərdir və günümüzdə də tətbiq olunur. Ziyəuddin Əraqi, bu da böyük şəxslərdən olur. Məsələn, Vəhid Xorasani indiki dövrün alimlərindən, Ziyəuddin Əraqinin fikirlərindən, məsələn, tez-tez istinadlar edir. Şeyx Ənsaridir. Şeyx Ənsarinin özü də fikirləri, əsərləri hal-hazırda elmi hovuzədə üsul bəhslərində həmişə gündəmdədir, fikri mövzuları həmişə gündəmdədir. Bunlar artıq üsul tamam yeni bir səthə gəlib çıxır və üsul elmi artıq günümüzdəki bir vəziyyətini alır. Bizim də bu gündən sonra bu ümumi bir məlumat verdiyi, təbii ki, mövzunu daha da genişləndirmək olar, mərhələləri daha da xırdalamaq olar. Biz ümumi bir məlumat verdik ki, üsul elmi nədir, necə yaranıb, hansı keşməkeşli bir mərhələləri keçib və günümüzə necə gəlib çıxıb. Bu gündən sonra bizlər Şəhid Məhəmməd Baqir Sədrin üsul sahəsində olan kitabını tədris eləyəcəyik. Hələqələr kitabı çox məşhur, birinci hələqə, ikinci, bir də üçüncü hələqə. Bizə ikinci hələqəni əvvəldən sona qədər dərs-dərs onun üzərində duracaq.
Bugünkü bəhsimiz də bu qədər.